Facebookda Umar Ali hesabıyla tənqidi paylaşımlar eləyən 30 yaşlı Elvin İrşadov dünən, mayın 19-da yaşadığı Lənkəran'da həbs olunub. Bacısı Aynur İrşadova Azadlıq Radiosuna deyib ki, o polis haqqında tənqidi paylaşım etdiyi üçün həbs eləyib. Aynur İrşadova bildirib ki, qardaşı hələ xeyil əvvəl sosial şəbəkələrdə polis özbaşınalığı haqqında paylaşımına görə də hədələnmişdi. Bununla bağlı Lənkəran polisinin mövqeyini öyrənmək mümkün olmayıb. Bu arada müxalif AxCP sədri Əli Kərimlinin daha bir mühafizəçisi barədə cinayət şah açılıb. 4 gün əvvəl həbsolunan Səid Məmmədzadə xuliqanlıqda ittiham olunur. Bu həbsləri müxalifətə təzyiq hesab edən Axaqcep isə iddia eləyir ki, üzvlərinə qarşı saxta ittihamlar karantin dövründə xüsusilə artıb.